Qlobal iqlim dəyişikliyi ilə əlaqədar bütün dünyada şirin su qıtlığı müşahidə olunur. Azərbaycan da bu baxımdan risk qrupunda olan ölkələr sırasındadır. Ölkəmizdə ümumi şirin su istehlakının 70-80%-nin kənd təsərrüfatının payına düşdüyünü nəzərə alsaq, iqlim dəyişikliyi nəticəsində ən böyük zərbə elə kənd təsərrüfatına dəymiş olur. Yağıntıların azalması bu sahə üçün risklər yaradır və bu risklərin qarşısını almaq məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyindən fermerlərə dünyada tətbiq edilən müasir suvarma sistemlərindən istifadə tövsiyə edilir. Qeyd edək ki, ötən il ölkədə su ehtiyatlarının qorunub saxlanılması məqsədi ilə aidiyyatı qurumlardan ibarət su komissiyası yaradılıb. Həmin komissiyanın vəzifəsi mövcud suyun ədalətli və proporsional bölgüsünü təmin etmək, su itkilərinin qarşısını almaq və bununla bağlı təkliflərin verilməsi istiqamətində koordinasiya işlərini aparmaqdan ibarətdir. Kənd Təsərrüfatı Nazirliyinə və Azərbaycan Milli Su Təsərrüfatı Açıq Səhmdə Cəmiyyətinə bildirilmişdir ki, fermerlər arasında mövcud suyun ədalətli və proporsional bölgüsünü təmin etmək məqsədi ilə suvarma qrafikləri təşkil edilsin. Ötən ildən bu proses tətbiq olunur. Tətbiq prosesi yerlərdə Kənd Təsərrüfatı Nazirliyinin Dövlət Əqrar İnkişaf Mərkəzləri, Azərbaycan Meliorasiya Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin yerli idarələri və suyu fermerə bir bilavasitə təmin edən sudan istifadə edənlər birlikləri vasitəsilə aparılır. Hər bir fermerimizə buradan yenə də çağırış edərək artıq yazlıq əkinlər başlayır və bizi qarşıda daha isti günlər və su ehtiyacı olan dövr gözlədiyi üçün məhz növbəti suyun nə vaxt alacağının qrafikini gəlib təsdiq etsinlər, bu onları su əldə etməmək riskindən sığortalayır. Firudin Tağıyev bildirdi ki, hazırda ölkəmizdə müasir suvarma sistemlərinə sürətli keçid edilir. Artıq iri təsərrüfatlarda pivot suvarma sistemləri tətbiq edilir. Eyni zamanda ötən ildən etibarən Kənd Təsərrüfatı Nazirliyi tərəfindən damlama suvarma sistemlərinin tətbiq edilməsi nəticəsində suvarma işlərində əhəmiyyətli irəliləyişlərə nail olunub. Təhlillər göstərir ki, müasir suvarma sistemləri tətbiq edən fermerlər məhsuldarlıqda da dəfələrlə yüksək məhsuldarlıq əldə edə bilirlər. Eyni zamanda suya da qənaət etmiş olurlar. Yəni ən azından 2.5 dəfə az su sərf edirlər bir suvarma dövründə. Və daha bir özəllik də ondan ibarətdir ki, müasir suvarma sistemi tətbiq edən fermerlərimiz torpaq ehtiyatlarını da qorumuş olurlar. Çünki bildiyimiz kimi ənənəvi sirləmə suvarmanın fəsadları var. Onlar torpaqda qrunt suyunun səthə çıxarılmasına, torpaqda təkrar şorlaşma, şorakətləşmə kimi mənfi halların yaranmasına gətirib çıxarır. O yüzden fermerlərimizə bu məsələləri diqqətə alaraq dayanıqlı kənd təsərrüfatının qurulması üçün öz təsərrüfatlarının hər zaman dayanıqlı olmasını istəyirlərsə, müasir suvarma sistemlərinə tətbiqi genişləndirməlidir. Qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Kredit və İnkişaf Fondu tərəfindən müasir suvarma sistemləri dəstinin dəyərinə 40% dövlət güzəşti tətbiq olunur. Bununla da fermerlər məbləğin 20%-ni ilkin ödəniş etməklə, qalan 40%-ni isə 5 il müddətində faizsiz kredit şəklində ödəməklə əldə edə bilərlər.